Hazırda bəzi erməni ideoloqları tarixə istinad edərək ermənilərlə azərbaycanlıların birgə yaşamasının qeyri-mümkünlüyü məsələsini qaldırırlar. Bunu Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi, əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının sədri Əli Nağıyev, itkin düşmüş şəxslərin taleyinin aydınlaşdırılması üçün milli və beynəlxalq səylərin artırılması mövzusunda keçirilən beynəlxalq konfransda çıxışı zamanı deyib. Onda sual doğur. Necə olmuşdur ki, hərbi münaqişə başlayana dək erməni əhali uzun müddət Bakı şəhərində və Azərbaycanın digər yerlərində, o cümlədən Qarabağda hörmətli vətəndaşlar kimi komfort şəraitində yaşamış, cəmiyyətdə kifayət qədər nüfuz sahibi olmuşlar. Monoetnik Ermənistan, Ermənistandan fərqli olaraq Azərbaycanda bugün yaşayan Rus, Gürcü, Yahudi və digər xalqlar çox millətli və çox konfensiyalı dövlətin əsasını təşkil edir. Biz Azərbaycanın erməni əhalisini də bizimlə birlikdə yaşamağa dəvət edirik. Azərbaycan dövləti və azərbaycanlılar müharibə istəmirlər. Əli Nağıyev çıxışında qeyd edib ki, bizi bugün hərbi təcavüz nəticəsində dağıdılmış yaşayış məntəqələrimizin daha tez bərpası və öz vətənində köçkün olmuş 750 min əhalimizin qısa vaxt ərzində öz evlərinə qaytarılması düşündürür.